Ötən gündən etibarən ilk dəfə günlər sonra yoluxma sayı 4 rəqəmlidən aşağı düşüb. Belə olan halda mütəxəssislər yoluxma sayının daha da azalması üçün əhalini diqqətli olmağa çağırırlar. Ramazan ayındayıq və bu ay əvvəlkilərdən fərqlənir. Pandemiya şəraitində iftar süfrələrinin təşkili ilə bağlı sürjetimiz olacaq. İzləyək. Dünyada bir-birindən fərqli və daha sürətli yoluxduran mutasiyaya uğramış ştamlar yayılır. Artıq bir sıra ölkələr yenidən sərt qapanmalara gedirlər. Həkimlər 4-cü dalga anonsu verir. Ramazan ayıdır. İnsanlar iftar zamanı iaşə obyektlərinə üz tuturlar. Kafe və restoranlara nəzər saldıqda əksər halda ara məsafəsi gözlənilmir. Ramazan ayının 3-cü 10 günlüyünü yaşayırıq. Oruç tutanlar doğmaları ilə, dostları ilə, ailələri ilə iftar süfrəsi başına toplaşırlar. Paytaxtın hazırda Nizami küçəsindəyik. Məndən sağda da, solda da restoran var. Restoranlara nəzər saldıqda ara məsafəsinin gözlənilmədiyi, izolyasiya qaydalarının əməl edilmədiyini şahid oluruq. İnfeksionist Mərdan Əliyev deyir ki, məsafə gözləməyib, sıx toplaşmaq yoluxma dinamikasını yüksəldəcək. İlk öncə karantin qaydalarına riayət olunmasa və insanlar maska taxmasa, virusun sayında yenidən artma müşahidə olunacaq. İnsanların kütləvi toplaşması və bir-birinə daha çox gedib gəlməsi, qonaq gedib gəlməsi virusun sayının artmasına yoluxma sayının artmasına yenidən səbəb ola bilər. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Bəxtiyar Nəcafov bildirdi ki, koronavirus pandemiyası səbəbindən Azərbaycanda məscidlər bağlıdır və buna görə də Ramazan bayramında cəmaat namazı qılınmayacaq. İnsanlara tövsiyə olunur ki, pandemiya dövründə kütləvi iftar məclislərində iştirak etməsinlər, özlərini öz əlləri ilə təhlükəyə atmasınlar. Özəlliklə pandemiya şəraitində bu bir yerdə cəmləşmələr, iftar süfrələrində geniş şəkildə istər evlərdə, istər digər məclislərdə məclislərin təşkil olunması, kafelərdə, restoranlarda cəm şəkildə cəmiyyətimizin bir yerdə bir süfrə arxasında əyləşməsi, bundan çəkinmək Qafqaz Müsəlmanları İdarəsi Qazilər Şurası bizlər üçün məsləhət görüb. Allah təbarək və təala Quran-ı Kərimdə buyurur ki, "Vəla tulqu əydiyəkum ilə təhlükə." Özünüzü öz əlinizlə həlakətə salmayın. Xatırladaq ki, artıq dünyanın bir sıra ölkələrində, eləcə də qardaş Türkiyədə sərt lockdown, Misirdə Ramazan bayramı ilə əlaqədar xeyriyyə məclislərinin keçirilməsi qadağan olunub. Dağıstan müftisi pandemiyaya görə müsəlmanları məscidlərə getməkdən çəkinməyə çağırıb. Turanə Tağızadə, İsa İsmailov, Space Xəbər.